Tarix və xalqımızın yaşadıqları sübut etdi ki, qüdrətli ordu hər bir müstəqil ölkənin taleyində mühüm və əvəzsiz rol oynayır. Ona görə də Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra xalqın təkidi ilə ikinci dəfə hakimiyyətə gələn Ulu Öndər Heydər Əliyevin dövlət quruculuğu prosesində ən mühüm hədəflərindən biri ordumuzun formalaşdırılması oldu. O zaman Azərbaycan ən çətin günlərini yaşayırdı. Ərazilərimiz Ermənistan silahlı qüvvələrinin təcavüzünə məruz qalmış, torpaqlarımız işğal olunmuşdu. Ulu Öndərin nəzarəti və çağırışı ilə geniş miqyaslı səfərbərlik keçirildi, hərbi hissələr komplektləşdirildi. Xalq əgər azad, sərbəst yaşamaq istəyirsə, ölkəsinin toxunulmamazlığını arzu edirsə, torpaqlarının toxunulmamazlığını arzu edirsə, gərək hər şeydən öncə orduya qayğı göstərsin. Bundan ruhlanan ordumuz ümummilli liderin xeyir duası ilə uğurlu hücum əməliyyatları keçirərək düşmənə sarsıdıcı zərbələr endirdi. Ordu quruculuğunu prioritet elan edən Ulu Öndər Heydər Əliyevin 1998-ci il 22 may tarixli fərmanına əsasən 26 iyun Silahlı Qüvvələr Günü elan olundu. Böyük iftixar hissi ilə deyə bilərik ki, Azərbaycanın qüdrətli ordusu var və Azərbaycan torpaqlarını həmişə müdafiə etməyə, Azərbaycan torpaqlarını müharibə yolu ilə azad etməyə qadir olan Azərbaycan ordusu var. Ulu Öndərin ordu quruculuğu siyasətini uğurla davam etdirən Prezident İlham Əliyevin hakimiyyəti dövründə silahlı qüvvələrimiz tamamilə yeni inkişaf mərhələsinə qədəm qoydu. Hərbçilərin peşəkarlığının artırılması, şəxsi heyətin döyüş ruhunu və mənəvi psixoloji hazırlığının yüksəldilməsi, ən müasir silah və texnika ilə təchizat bizi günbəgün böyük qələbəmizə yaxınlaşdırdı. Vətən müharibəsində xalqımızın yenilməz ruhu ilə bir olan ordumuz düşməni darmadağın etdi. Dünya hərb tarixinə yeni səhifə yazan silahlı qüvvələrimiz torpaqlarımızı işğaldan azad edərək bizə böyük zəfər yaşatdı. Paradların birində mən demişdim ki, parada 2016-cı ildə Lələtəpə yüksəkliyinə qaldırılmış bayraq gətiriləcəkdir. Demişdim ki, gün gələcək və bugün işğal altında olan torpaqlarda qaldırılan Azərbaycan bayrağı azadlıq meydanına gətiriləcəkdir. Və bugün gəldi. Bu tarixi günün şahidi bizik, Azərbaycan xalqıdır. Biz bundan sonra ancaq və ancaq irəli gedəcəyik. Bugün Azərbaycan silahlı qüvvələri dünyanın ən qüdrətli orduları sırasındadır. Ən müasir silah və texnika ilə təchiz edilib. Hərbi sənaye kompleksi yaradılıb. Mübariz hərbçilərimiz beynəlxalq sülh yaratma əməliyyatlarında da şərəflə xidmət edir. Vətən anlayışını ən qiymətli dəyər seçən Azərbaycan əsgəri və zabiti döyüş bayrağını şərəfi və namusu qədər uca tutur, göz bəbəyi kimi qoruyur. Azərbaycan ordusu müharibədən əvvəlkindən ən azı 2 dəfə artıq döyüş potensialına malikdir. Ordu infrastrukturunun yaranması, Azərbaycan ordusunun Qarabağda və Zəngəzurda, Şərqi Zəngəzurda yerləşməsi prosesi aktiv templərlə davam etməkdədir. Ölkəmizin hərbi qüdrətini dünyaya nümayiş etdirən ordumuzun qəhrəman əskər və zabitləri işğaldan azad olunmuş ərazilərimizin müdafiəsində dəmir yumruq kimi dayanaraq düşmənin canına qorxu salır. Müasir tələblərə cavab verən yeni silahlı birləşmələr yaradılır. Komanda briqadasının yaradılması bizim üçün yenilikdir. Və bir yox, iki yox, bir çox komanda briqadaları artıq Azərbaycanda yaradılır və bu briqadalar istənilən hərbi vəzifəni icra etməyə qadir olacaqlar. Azərbaycan ordusu bundan sonra da öz peşəkarlığını və yüksək mənəvi ruhunu qoruyacaqdır. Azərbaycan bugün dünyada həm də müzəffər ordusu döyüşdə qalib gəlmiş ölkə kimi tanınır. Xalqımıza bu qüruru yaşadan isə Ali Baş Komandan İlham Əliyev və onun qəhrəman əskər və zabitlərinin peşəkarlığı, candan əziz tutduqları sonsuz vətən sevgisidir. Südabə Cahangirli, Aytəc Mahmudova, ATV Xəbər.